Sabirabad rayonunda suvarma sistemləri idarəsi tərəfindən əkin sahələrinin suvarılması işləri həyata keçirilir. 67.210 hektardan artıq suvarılan əkin sahəsinə xidmət edən idarə fermerlərin suya olan tələbatını vaxtında təmin etmək üçün müvafiq tədbirlər görür. Əkin suvarma mövsümü olmasına nəzər alan meliyoratorlar tarlalara vaxtında su verilməsinə çalışır. İdarənin balansında olan 40.000 hektardan artıq əkin sahəsinin suvarılması təmin edilib. Bura taxıl və yonca sahələri daxildir. Pambıq və bostan bitkilərinin əkilə sahələrində arat olunması vaxtında təmin olunur. İdarəmizdə yəni suarma, yəni işlərinə, yəni əvvəldən çox layiqincə başlanmış, lakin deyərdim ki, Kür çayında səviyyənin bu yaxın zamanlarda çox kəskin düşməsi idarəmizdə müəyyən çətinliklər yaratmışdır. Lakin bu çətinliklərin qarşısı idarəmiz nasos stansiyaların borularının 30-dan artıq nasos stansiyanın borularını uzadaraq Kür çayına suyun səviyyəsinə çatdırmış və bundan sonra da nasoslar işlədilir və suarma mütəşəkkil surətdə aparılır. İdarənin demək olar ki 88 ədəd nasos stansiyası var. Onlarda 196 aqregat var. Sabirabad Suvarma Sistemləri İdarəsi tərəfindən su itkisinin qarşısını almaq və suvarma suyunu su istifadəçilərinə çatdırmaq məqsədi ilə torpaq kanalların beton kanallarla əvəz edilməsi istiqamətində həm ötən il, həm də cari il bir neçə layihə icra olunub. Sabirabad rayonunda əsas su mənbələrindən birincisi olan Kür çayından sahələrə su mexaniki üsulla ötürülür. Hazırda Kürdə suyun səviyyəsinin aşağı olması nəzərə alınaraq əlavə su ötürücü nasos stansiyalar quraşdırılır. Həmin nasos stansiyalar vasitəsilə əkin sahələrinin su ilə təminatı daha da yaxşılaşdırılacaq. 2021-ci ildə beton kanallardan qidalanıcı beton kanal hər iki nasos stansiya arasındakı qidalanıcı beton kanal 1 kilometr uzunluğunda təmir beton üzlüyə çevrilmişdir. Qaragöz latok 1 kanalı 400 metr uzunluğunda yeni latoklarla əvəz olunaraq tamamilə çəkilmiş və fermerlərin istifadəsinə verilmişdir. Zəngənə kəndində 2.4 kilometr boru xətti tamamilə çəkilmişdir və onun bu il işlər davam etdirilməklə Zənginə kəndinə yeni suarma kanalının, yəni latok kanalının çəkilməsi işləri planlaşdırılır. Görülən işlər fermerləri də razı salıb. Əkin sahələri vaxtında su ilə təmin edildiyindən bu il məhsuldarlığın nəzərdə tutulan səviyyədə olacağı gözlənilir. 17 hektar əkin sahəmiz var. Onun 6 hektarı taxıl, 5 hektarı pambuçu nəzərdə tutub qalan hissəsi yoncadır. Hal-hazırda taxılda suarma gedir. Pambıq aratı qurtarmaq üzrədir, yonca su suvarılıb qurtarır. Suvarmada problem yoxdur. Biz su mənbəyi Qaragöz kanalından götürürük. Qaragöz kanalından latok kanal vasitəsilə sahəyə gəlir. Qeyd edək ki, Sabirabad Suvarma Sistemləri İdarəsinin balansında 2310 km uzunluqda suvarma kanalı, 3045 km uzunluqdasa kollektor drenaj şəbəkəsi mövcuddur. 2021-ci ildə idarə tərəfindən 1161 km suvarma kanalı, 434 km kollektor drenaj şəbəkəsi lildən təmizlənib.